Əfqanistan İslam Respublikasının Kabil Beynəlxalq Hava Limanında xidməti vəzifələrini yerinə yetirən 120 nəfərdən ibarət Azərbaycan sülh məramlısı tam heyətdə avqustun 26-sında gecə saat 01:00 radələrində bu ölkədən çıxarılıb. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, hazırda sülh məramlılarımız və onlara məxsus silah hərbi əmlak hava yolu ilə Ankara şəhərinə daşınıb. Qısa müddətdə hərbi qulluqçularımızın vətənə qayıdışı planlaşdırılır. Qarşıya qoyulan tapşırıqları qardaş Türkiyə qüvvələri ilə birlikdə müvəffəqiyyətlə yerinə yetirən Azərbaycan sülh məramlıları xidməti vəzifələrini yüksək peşəkarlıqla icra edərək Əfqanistanda təhlükəsizliyi təmin edib.